Hər vaxtınız xeyir. 44 günlük müharibə başa çatandan sonra biz, alimlərimiz dərhal işğaldan azad olunmuş ərazilərdə tarixi araşdırmalara başladılar və gözümüzün qabağına çox dəhşətli təsvirlər gəldi. Söhbət bizim maddi mədəni irsimizdən gedir. Şərqi Zəngəzurda və Qarabağ bölgəsində ermənilər bizim bir çox tarixi abidələrimizi dağıdıb məhv etmişdi. Elə bu işlə indi də məşğuldurlar. İndiki Ermənistan ərazisində. Və bəlli məsələ ki, İrəvan xanlığı deyəndə məhz həmin ərazidə Azərbaycanın nə qədər maddi mənəvi irsinin olduğunu təsəvvür etmək çətin deyil. Yüzlərlə, bəlkə də araşdırsaq, bir az da dərindən araşdırsaq, minlərlə tarixi abidələrimiz o ərazilərdə var. Və elə bu istiqamətdə də işlər gedir və məhz həmin ərazilərdə əslən azərbaycanlıların yaşadığını sübut edən faktlardan biri də elə məhz həmin maddi mənəvi irsimizdir. Bu istiqamətdə danışmaq niyyətimiz var. Sosial Tədqiqatlar Mərkəzinin baş məsləhətçisi, elmlər doktoru Əfqan Vəliyev, Real İntervidə qonağımızdır. Əfqan mənim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Bilirəm, məhz bu istiqamətdə çox güclü iş gedir və məhz bu istiqamətdə siz durmadan işləyirsiniz. Amma ilkin olaraq, indiki Ermənistan deyək. Məhz indiki Ermənistanın ərazisində Azərbaycana, azərbaycanlılara, bizə məxsus maddi mənəvi irsin izləri faktiki hər yerdə var, düzdür. Baxmayaraq ki, ermənilər həmişə bu izləri silməyə çalışıblar, amma fakt bu var. Bu istiqamətdə ilkin olaraq hansı məlumat vermiyorlar? Qeyd etmək istəyirəm ki, ermənilər tarix Azərbaycan torpaqları olan İrəvan xanlığı ərazisinə Qədirnə müqaviləsindən sonra gəliblər və ondan əvvəl də Kürəkçay, Türkmançay, Gülüstan müqavilələri dövründə gəliblər, amma əsas kütləvi köç Ədirnə müqaviləsindən sonra baş verib. Və ermənilər əraziyə köçdükdən sonra azərbaycanlıları ərazidən sıxışdırıb çıxarmağa başlayıb, təşkilatlanaraq terror hadisələri baş verib, əhalinin deportasiya olunmasına səbəb olub və ondan sonra statistiki saxta statistik rəqəmlərlə əhalinin sayını artıraraq orada erməni əhalisinin sayını artırıb, donaraq isə dermət dövlət yaratmaq niyyətinə düşüblər. Və bu məqsədlə də bu dövrdə də azərbaycanlılara aid olan maddi mədəni irs abidələri məhv ediblər və soyqırıma məruz qoyublar. Tarixin müxtəlif dövrlərində 1905-1907-ci illər, 1918-1920-ci illər xüsusilə ciddi deportasiya və soyqırım tarixidir. 48-53-cü illər. Ondan sonra sonuncu, bu devirdə, bu arada da, ara devirlərdə də 69-71-ci illərdə də, 78-82-ci illərdə və sonuncu 1988-91-ci illərdə Azərbaycanlıların ərazidən deportasiyasını, kütləvi deportasiyasını həyata keçiriblər. Və ərazidən 256.365 nəfər azərbaycanlı deportasiya olunub və bu, o ərazidəki ən böyük tarixi deportasiyalardan biridir. Azərbaycanlılar qeyd etdiyim tarixlərdə Ermənistan ərazisindən, tarix Azərbaycan torpaqlarından deportasiya edildi devirdə. Ermənilər Azərbaycanın tərk etdiyi əraziləri dağıdıblar, toponimləri dəyişdiriblər və azərbaycanlılar sonraki devirlərdə, məsələ Sovet hakimiyyətinin quruldu devirdə bir qrup insan geri qaydanda, o ilk qaydanda ərazidəki tamamən kəndlərin yandırıldığını, dağıdıldığını və yer üzündən sildiyini görür. Ermənilərin məqsədi tam Azərbaycan izlərini, Azərbaycan kimliyini ərazidən silmək olub. Tarix torpaqlardan silmək olub. Bu məqsədlə qeyd etdiyim deportasiya dövründə də azərbaycanlılara məxsus məscidləri, karvansarayları, hamamları, sarayları, evləri, imarətləri, pirləri və digər mədrəsələri və digər qalaları, körpüləri və digər bütün tarixi əhəmiyyət daşıyan azərbaycanlılara məxsus abidələri məhv edib yer üzündən silməyə çalışmışlar. Xüsusilə də məbədləri o devirdə Alban məbədlərini erməniləşdirib erməni abidəsi kimi təqdim etməyə çalışmışlar. Təəssüflər olsun ki, ermənilərin bu siyasəti illərdir davam edib və bu hadisə 18-ci ildə tarix Azərbaycan torpaqlarında daşnaqların Ermənistan dövləti
kurmasından sonra proses daha da süratlendirilip ve Azerbaycan toponimler demiyorlar ki yarı yarıya azaldılıp değiştirilip benimsenilip ve hatta məbədlərdəki yerdə qalan diğer abideler, tarixi Oğuz abideleri Ermənistanın indiki Ermənistanın bildiğiniz kimi arazisindeki bütün qəbirsanlıqlar tarixi qəbirlərlə, abidelerle doludur. Xüsusilə o dövrdə Türk tayfalarını Azərbaycan soyunu təmsil edən Oğuz, Qıpçaq, Peçeng, İskif, Afşar, Ayrım və müxtəlif mənşəli tayfaların izlerini daşıyan dərin köklü heykəllər, qoç heykəlləri, at heykəlləri, ondan sonra Oğuz qəbirləriyle zəngindir. Və bu zənginliyi ermənilər Azərbaycana ait olduğunu bilərək bunu bəzilərini mənimsəyiblər. Mənimsəyə bilmədiklərini də məhv edib tarixdən silməyə çalışıblar. Və bizim apardığımız tədqiqat müxtəlif çətinlikləri qarşımıza qoydu. Çünki bildiyiniz kimi 44 günlük qələbədə Azərbaycan xalqı çox böyürük. Əvvəl oraya qazandı Alibaş komandanlığımızın rəhbərliyində və bu müharibə devrindən sonra artıq yeni ideologiyalar, yeni hədəflər qarşımıza çıxmağa başladı və bunlara ehtiyac durmağa başladı. Bu hədəflərdən ən mühümlərindən biri də tarixi torpaqlara qayıdış ideologiyası idi ki və biz də Prezidentimizin tarixi torpaqlara qayıdış biz İravana, Zəngəzura, Göyçəyə qayıdacağıq. Amma sülh yoluyla çağırışını səs verərək və dəstək olaraq Sosial Tədqiqatlar Mərkəzi olaraq mənim müəllifliyimdə Tarixi Azərbaycan torpaqlarında maddi mədəni irsimiz adlı institusional bir əsəri ərsəyə getirdik. Əsər bugünə qədər haqqında yazılmayan, heç bir məlumat verilməyən və yaxud az məlumat verilən 240 Ermənistan arasındakı 244 Azərbaycanlar məxsus abidəni özündə əks etdirir. Və bu abidələr oradakı bütün Azərbaycan soyuna mənsub tayfaların izlərini, xüsusiyyətlərini özündə daşıyır və bu onu sübut edir ki, Azərbaycan xalqının arazidəki çox dərin, silinməz bir keçmişi vardır. Yerin metrlərcə dərinliyi Azərbaycan irsidir, Azərbaycan tarixini, mədəni irsini təmsil etdiyini bu bizim tədqiqatlarımızda da göstərdik. Bizdən əvvəl aparılan tədqiqatlar, ondan sonra və arxivlərdə mövcud olan tədqiqatlar abidələrin sayılarının azlığına dəlalət edirdi. Yəni, ermənilər oralarda hər hansı bir abidənin mövcud olmadığını sadəcə bir dənə Fars məscidinin, göy məscidi, Fars məscidi kimi təqdim edib, onu mövcud məscid kimi təqdim edirdilər və son pasportlaşmada, UNESCO-nun pasportlaşmasında da göy məscidi, Fars məscidi kimi təqdim etdilər və bizlərə aid, bizim irsimiz aid hər hansı bir nümunəni təqdim etməmələri də Azərbaycan maddi mədəniyyətinə, oradakı tarixi soy kökünə qarşı bir hörmətsizlik idi və bunlardan da biz yola çıxaraq bütün bunlar bunun məsuliyyətini dərk edərək Türkiyə, Gürcüstan, Rusiya və eyni zamanda müxtəlif ölkələrin arxivlərindən, ondan sonra 80-ə yaxın Türkiyənin kitabxanalarından və minlərcə o devirdə arazidən deportasiya olunmuş, soyqırıma məruz qalmış, oralar tərk edilmiş insanlardan, Türkiyədə yaşayan, istər Azərbaycanda yaşayan insanlarla aldığımız reportajlar, intervyular sayəsində şəxsi arxivlərdən topladığımız məlumatlar, xüsusi məlumatlar sayəsində biz Tarix Azərbaycanın arazisindəki abidələrin sayının 10 minə qədər, hətta daha çox olabiləcəyini qənaətinə gəldik və geniş miqyaslı bir tədqiqat başlattıq. Tarix Azərbaycan torpaqlarında maddi mədəni irsimiz adlı 244 abidə ilə təqdim etdiyimiz kitab birinci cilddir və biz tədqiqatımızı aparırkən maraqlı bir hadisə ilə qarşılaşdım. Arazidə 1893-96-cı illərdə məşhur rus tədqiqatçı Aleksandr Ivanovski tədqiqat aparıb Göyçə Gölü ərazisində və kitabın arxa səhifəsində
toponimlerin orada hardasa bir 40%'nin yani az Ermeniler mahsus olduğunu, hatta 60%'nin tamamen Azerbaycan toponimleri olduğunu qeyd edir. Çünkü ona kadar bazı toponimleri saxlaşma imkanları elde etmemişler. Ve oradaki Göyçə Gölü etrafında İvanovski'nin apardığı tədqiqatdan da böyle bir neticeye gelmiyorlar ki, yani o tədqiqatın esasında oradan çıkan kurganlar, Oğuz qəbirləri, ondan sonra müxtəlif mənşəli tunç, bürünç eşyalar, metal eşyalar, daş eşyalar, figurlar, qəbirlər, xüsusilə kurganlar ve Oğuz qəbirləri İvanovskinin əsərlərində geniş təsvirlərlə, yazılarla geniş qeyd olunub ve o bütün Göyçə Gölünün ətrafını gəzdikcə her yerde bunlara rastladığını ve bunların sayısız olduğunu qeyd edib. Ve eyni abideler hakkında, daha doğrusu kurganlar abideler hakkında daha sonraki tədqiqat aparan alimler Xocalı'da işte sen medeniyetine ait arazide Xocalı'da apardılar. Tədqiqatda daş cəsədindən, Gədəbəydən, Xocalı'dan çıxan abidelerin, qəbirlərin, Oğuz qəbirlərinin, oradaki eşyaların Göyçə Gölü tarafında çıxan eşyalarla eynilik təşkil etdiyini şahid olublar. Ve bu bir tesadüf değil. Bu demektir ki, o arazilerde Azerbaycan mənşəli Türk tayfaları yaşayıblar ve orada Azerbaycan maddi mədəniyyəsini formalaşdırıblar. 28-31-ci illerde İvan Şopenin Ermənistanda apardığı xüsusi siyah alınma ve ermenilerin orada yerleştirilmesi devrini ahat edir bildiğiniz gibi. O devirde artık ermeniler orada gelmişti ve Chopin orada sanki ermeniler evvelki devirlerden yaşamış kimi statistika geçirip, sorgu geçirip ve sorgun neticelerinde oradaki ermeni ahalini sayını artırmağa, qabartmağa ve ermeniler için yeni tarix yaratmağa çalışıblar. Fakat bu bizler için yandırıcı olmadı. Ne Papazyan, ne Chopin'in bu tədqiqatları ve biz bunlara inanmayarak Osmanlı arxivlerine müraciət etdik. Çünkü Osmanlı'nın arazideki hakimiyyeti ve hükümranlığı əsrlər boyu bir hakimiyyət olub ve biz Osmanlı müfessel defterlerine müraciət etdik. Ve Osmanlı müfessel defterlerini tədqiq edərkən, oradaki müxtəlif sənətleri araşdırırken yani bizim qanaətimiz ondan ibarət oldu ki, Azerbaycanlılar o arazilerde, mesela Chopin'in oradaki kameral təsvirlerde, statistikalarda gösterdiği, mesela bazı cəmisi İravan arasında 8-9 məscid qeyd edir, Zengezur'da ümumi hesablayanda yani 70-80'e yakın məscid qeyd etdiyi halda, bizim qanaətimiz mindən çox məscidin olduğu yönündədir. Çünki Zengöz ərazisində bəzi kəndlərdə 3-dən çox məscid, 3 məscid olub, bəzilərində 2. Və bu məscidlərin əksəriyyəti də 1918-ci ildə ermənilərin devlet qurduğu Ərəfədə Azərbaycanlıları diri-diri içərisində doldurub yandırdıqları məscidlərdir ki, bu məscidlər ondan sonraki devirdə Azərbaycanlılar Sovet hakimiyyət devrində qayıdıblar. Fakat sadə bir statistikan verim sizə. Zengezur'dan 398.000'e yaxın insan o araziden arazini tərk edib ve geri qayıdan ahalinin sayı 100.000'dan azdır. Ve o insanların demək olar ki 60.000'dan çoxu qətliyama ve soyqırıma məruz qalıb, gülləyə qənaət etmək için quyulara doldurup üstlerini daşlarla örtürüblər. Ve məscidlər, en çox da o devirdə Zengezur'da məscidlər soyqırma məruz qalıb. Və ibadətə diğer məbədlər, Alban məbədləri, hansı Alban məbədlərindəki, məsələ orada bəzilərində Qıpçaq devrinə ait yazılar olan, məsələ Ərəb mənşəli hərflər, elementlər olan məbədləri məhv eləyiblər. Və diğerlerini de ermeni elementleri sonradan alıb eləyib, ermeniləşdiriblər. Və bizimkilər əraziyə qayıtdıqdan sonra məscidlərin yox edildiğini görüblər ve sonradan Sovet devrində məscidlərin təkrar bərpa olmasına icazə verilmədiyi üçün ermənilərin də bu məscid bunları tarixdən silmək üçün bir şansı yaranıb və biz tarixi faktlardan, dediyim sənətlərdən, qeyd etdiyim sənətlərdən yola çıxaraq
arazideki o devirde mövcud məscidleri adlarını ondan sonra oradaki məscidlerin pir ocaq ziyaretgahların, karvansarayların eyni qaydada soyqırma mədəni vəhşiliyə məruz qalan abidələrin adlarını tapıb, hətta onların bəzilərinin xarabalıqları da mövcuddur və onlar haqqında məlumatlar toplayıb əsərimizdə qeyd etdik. Əfqaman, bir məsələ mənim maraqlı. Kitabı götürün zəhmət olmasa, mənə bir məqam da maraqlıdır burada. Məhz bilirəm ki, bu kitabda çox vacib, konkret faktlar var və ermənilərlə yalnız fakt əsasında müharibə aparmaq mümkündür. Tarixi nöqteyi nəzərdən götürək, tarixlə götürəndə bu kitabda hansı dövrlər də əhatə olunur, hansı dövrə aid tarixi abidələr tapılıb? Bu kitabın əhəmiyyəti ondan ibarətdir ki, kitabda eradan əvvəl 2-ci minillikdən ta Azərbaycanda qədim tayfaların orada yaşadığı devirdən, sizə qeyd etdiyim tayfaların yaşadığı devirdən 80-91-ci ilə qədər mövcud olan abidələr əhatə olunub və biz dediyim kimi müəyyən devir, müəyyən kameral təsvirlə kifayətlənməyib, tarixi devirlərin, qəbilələrin yaşayış tərzi, həyatı, onların tarix yaratdıqları, qurduqları abidələri tədqiq edərkən, onların mədəniyyətini, maddi mədəniyyəsini tədqiq edərkən, onların hamısını cəmləşdirib və ümumi bir kitab halında oradakı Azərbaycan xalqının maddi mədəni irsini təmsil edən bir əsər meydana gətirdik ki, bu əsərdə əsərin əhəmiyyəti nədən ibarətdir? Əsərdə abidənin adı, ili, əvvəlki toponim, indiki toponim, əsərin təsnifatı, mənşəyi, ondan sonra abidənin əhəmiyyəti, mövcud vəziyyəti və haqqında qısa təsvir məlumat verilib. Və yaxın gələcəkdə düşünürük ki, bu kitabı ingilis dilinə tərcüm edib, beynəlxalq təşkilatlara təqdim edib. Orada Azərbaycan izlərinin, onların düşündüyü kimi maddi mədəni irsinin bir məsciddən ibarət olmadığını, 10 minlə yaxın Azərbaycan abidəsi mövcud olduğu faktını sübut eləməkdir və ispat eləməkdir. Bu istiqamətdə tədqiqatlarımız davam edir. Yaxın zamanda ikinci cildi və növbəti cildləri təqdim etmək üçün ciddi bir iş rejimi ilə işləyirəm və qeyd etmək istəyirəm ki, tarix həmişə Azərbaycanın ulu, ondan sonra mədəni, dünya mədəniyyətinə tövbə verən bir millət kimi tanıyıb. Və Azərbaycanın bugün dünya mədəniyyətinə verdiyi tövbə mədəni tövbədir, elmi tövbədir və dünya mədəniyyəti mədəni irsini inkişaf etdirəcək qəbildəndir. Ona görə biz tarixi torpaqlara qaydacaq. Bugün Qarabağa böyük qaydış başlayır. Bu qaydış ancaq Qarabağa deyil, bütün tarixi torpaqlarımıza da olacaq. Məhz bu kitabın əsasında istər ermənilərin özü ilə, istər hətta UNESCO-ya da konkret artıq mən belə başa düşürəm, sübut eləmək olar ki, məhz indiki Ermənistanın ərazisi heç də ermənilərin ərazisi deyil. Bu kitabdan mən belə başa düşürəm ki, sübut eləmək olar. Kitabdakı faktlar, tarixi faktlar sübut eləyir ki, ermənilər əraziyə kütləvi qaydada, Ədirnə sülh müqaviləsindən sonra Şərqi Anadolu'dan köçürülərək gətirilirlər və onları da müəyyən imtiyazlarla, xüsusi səlahiyyətlər də orada yerləşib, bəzi böyük devlətlərin marağı ilə orada yerləşdirilib, onlara devlət qurulub və oradan Azərbaycanlıları soyqırıma, deportasiya məruz qoymaq və Azərbaycan kimliyini, maddi mədənirsini arazidən sıxışdırıb çıxarmaq imkanı yaradılıb və onlar da bunu hər müxtəlif dövrlərdə fürsət keçdikdə dəyərləndiriblər. Minnətdarım Səfqan mənim. Çox sağ olun, əsasən çox vacib bir kitabdır və həqiqətən də faktlığında qalır ki, ərazi bizimdir. Sosial Tədqiqatlar Mərkəzinin baş məsləhətçisi, elmlər doktoru Əfqan Vəliyev, Real İntervyuda qonağımız idi. Salamat qalın, əsas oldu.